Yine bakmak ister. Yine bakmak ister. Adam bakır. Yine bakmak ister. Adam bakır. Yine bakmak ister. Yine bakmak ister. Production Yusuf Ahmetli. Ekskluziv olarak Rum.az saytı için. Kusursuz gözeldi etmirəm inkar. Gözəlliyi gözə dəyir açıq aşkar. Yüz dəfə təkrar, min dəfə təkrar. Adam baxır, yenə baxmaq istəyir. Adam baxır, yenə baxmaq istəyir. Baska vurub özünü dəyişdiribdir. Başdan ayağa özünü dəyişdiribdir. Linza taxıb gözünü dəyişdiribdir. Adam baxır, yenə baxmaq istəyir. Adam bakır, yere bakmak istir. Ekskluziv olarak Rum.az sayt için. Nömrə bir ruhla əşi dolu tərəkdimdir. Yanaqları baldı dodaq şəkərdi. Bu qızı rəssam işləyirdi əsərdi. Saçları belindən aşağı qədərdi. Adam bakır, yine bakmak istir. Adam bakır, yine bakmak istir. Deyə bilmir etkəs onun xətrinə. Sanki güldü hamı yığışıb ətrinə. At girib qadı bu qızın şəklinə. Adam bakır, yine bakmak istir. Adam bakır, yine bakmak istir. Yine bakmak istir. Ekskluziv olarak Rum.az sayt üçün. Production Yusuf Əhmədli. Yenə rəfiqələri ilə birləşibdi. Söz atmışam mənimlə birləşibdi. Mini geyib metroda əyləşibdi. Adam baxır, yenə baxmaq istəyir. Adam baxır, yenə baxmaq istəyir. Qeyd eləyim gərəkdi, vacibdi bu. Gözəllərin içində qalibdi bu. Qeyri adi figuraya sahibdi bu. Adam baxır, yenə baxmaq istəyir. Adam baxır, nömrə bir ruhlan əşə doğru təqdimdir. Adam baxır, yenə baxmaq istəyir. Adam baxır, yenə baxmaq.